İtaliya da martın 19-dandan bəri ilk dəfə olaraq koronavirusdan sutka ərzində ölənlərin sayı rekord aşağı səviyyədə olub. Bu barədə Teo Lucal yerli mülki müdafiə idarəsinin rəhbəri Angelo Borelli məlumat verib. Onun sözlərinə görə koronavirusdan 431 ölüm qeydə alınıb, xəstəxanalarımıza daha az xəstə gəlir, deyə Borelli bildirib. Bununla yanaşı, o 1984 yeni yoluxmanın aşkarlandığını, 100 minlərdən çox insanın isə müalicəsinə davam edildiyini vurğulayıb